Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mərhum xalq artisti Eldəniz Zeynalovun oğlu Məmməd vəfat edib. Biri az axşam azı istinadən xəbər verir ki, Məmməd bu sabah dünyasını dəyişib. O bugün torpağa tapşırılıb. Qeyd edək ki, Məmməd Zeynalov ağciyər xərçəngindən əziyyət çəkirdi. O eyni zamanda 6 ildir dializə gedib. Bir neçə gün əvvəlsə Məmmədin beynində şiş aşkarlanmışdı. Allah rəhmət eləsin, amin.